gün bir ağılsız dəvə keçsin deyə çaydan, tullanmağa digər taya cəhd etdi bu taydan. Tullanmadan əvvəl daşın üstündə sürüşdü, yazıq bir ağır leş kimi birdən suya düşdü. Üst tutdu daşa, söylədi yazıq dəvə qəddar, sənsən belə səhv etməyimə təkcə günahkar. Qalxıb dəvə çaydan təzədən çıxdı kənarə, tullanmağı cəhd etmək üçün bir də dubarə. Səbr eylədi azmaz elə ki ağrı ötüşdü, tullandı dəvə bir daha təkrar suya düşdü. Əfsus dedi, əfsus ki yıxıldım suya təkrar, tək cazibənin qüvvəsidir burada günahkar. İndi düşünək birgə sözündə nədir əmma, dərk eyləyən olmazsa da mənası var amma. Nadan qalacaq səhvinə hər halda biganə, öz səhvinə varmaz ki gətirməklə bəhanə. Bağban ki bilər kamil işin dağda salar bağ, pis bağbana gülşən də şoranlıq gələr ancaq.